Bütün səviyyələrdə Türkiyə ilə həmkarlarımıza məsləhət görürük ki, Ukrayna məsələsində situasiyanı analiz etsinlər və Kiyevin militarist əhval ruhiyyəsini yemləməyə dayandırsınlar. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov deyib. Ukraynanın agresiv təşəbbüslərinin Kırım'a karşı genişlənməsi Rusiyanın ərazi bütövlüyünə müdaxiləyə bərabər olacaq. Ümid edirik ki, Ankara'nın xətti bizim qanuni qayğılarımız nəzərə alınaraq korrektə ediləcək deyə o bildirib.